Dikkatli ol. Muradına muhalif bir külək əssə düşmə ruhdan. Bu küləyə qarşı durub qələbə çal ona hər an. CBC FM-i dinləyirsi studiyada Bəxtiyar Həsənovdur. Azərbaycanın 44 günlük vətən müharibəsində parlaq qələbəsindən sonra yeni reallıqlar yaranıb. Artıq bütün dünya ölkəmizin qələbəsini qəbul edir və yeni reallıqlara uyğunlaşır. Çox təəssüf ki, Azərbaycanla hər zaman dost və mehriban qonşuluq münasibətlərində olan İran bugün Azərbaycana qarşı qərəzli mövqedən çıxış edir. İranın son zamanlar addığı addımlar ölkə ictimaiyyətinin haqlı olaraq kəskin narazılığına səbəb olub. Bununla bağlı daha ətraflı studiyamıza bağlantıda millət vəkili Hikmət Babaoğlu danışacaq. Hər vaxtınız xeyir Hikmət müəllim. Hər vaxtınız xeyir. Hikmət müəllim, sizcə nəyə görə rəsmi Tehran Azərbaycanın tarixi nailiyyətini qəbul edə bilmir? Məsələ ondadır ki, Azərbaycanın yaratdığı yeni reallıqdan artıq bir il keçibdir və bu bizim müddətində bir sıra yeni həqiqətlər ortaya çıxdı. Əslində daha doğrusu bu həqiqətlər ictimailəşdi. Bəlli oldu ki, Azərbaycanın yaratdığı yeni güc balansı, yeni konsensus və yeni əməkdaşlıq təklifləri bəzi ölkələr tərəfindən düzgün qəbul edilmir və qavranmır. Ona görə də hazır ki, mərhələdə bu vaxta qədər ənənəvi şəkildə müşahidə etdiyimiz İran-Azərbaycan münasibətlərində bir adekvat bir vəziyyət yaranıbdır. İran rəsmiləri Azərbaycanı olmayan məsələlərlə bağlı ittiham edir. Və da çox təəssüf ki, bunu hər fürsətdə və hər səviyyədə edir. Bu təəssüf doğurur. Əslində isə Azərbaycanın İrana münasibəti daima iki qonşu ölkəyə ortaq mədəniyyəti, ortaq keçmişi və ortaq dəyərləri olan ölkə kontekstində olubdur. İrana qarşı olan bütün hücumlarda, ona qarşı tətbiq olunan bütün embargolarda bunun əleyhinə olubdur. Cəsarət nümayiş etdirərək hətta Azərbaycan tərəfi Amerika Birleşmiş Ştatlarının özündə belə BMT Baş Assambleyasının iclasında İrana tətbiq olunan embargolara Azərbaycanın qoşulmayacağını bəyan edir və bunu pisliyibdir. Çox təəssüf ki, biz hazırda əslində dəstək gözlədiyimiz, əslində təqdir gözlədiyimiz qonuşu İrandan tamamilə fərqli mövqe, fərqli münasibət görürük. Bilirsinizmi, bu onun əlaqədardır ki, 30 illik işğal dövründə mövcud olan və indi gün işığına çıxan bəzi həqiqətlər var ki, bu İran-Azərbaycan münasibətlərinə məhz yeni kontekstdə yenidən baxışı zərur edir. Bu ondan ibarətdir ki, Azərbaycan sərhədlərinə Azərbaycanın özü nəzarət etmədiyi bir dövrdə Azərbaycanın mədəni irsi, milli irsi, dini irsi, barbarlığa məruz qalanda İran çox təəssüf ki, heç bir qətiyyətli mövqe bildirməyibdir. Əslində, rəsmi şəkildə Azərbaycanın ərazi bütövlüyündən bağlı İslam Əməkdaşlığı Təşkilatı çərçivəsində müəyyən fikirlər bəyan etsə də, faktiki müstəvidə və münasibətlərdə qətiyyətli mövqe ortaya qoymayıbdır. Ona görə mən düşünürəm ki, İranın rəsmilərinin bəyanatları və onun addımları təkcə Azərbaycan ictimaiyyət tərəfindən deyil, eyni zamanda İranın özünün ictimaiyyət tərəfindən də izah olunan bir hadisə kimi qəbul edilmir, başa düşünmür. Nəyə görə İran belə davranır? Ona görə mən düşünürəm ki, nə qədər ki gec deyil, İran tərəfi Azərbaycanla bağlı səsləndirdiyi bu ittihamlara son qoymalıdır. Regionun yeni reallığını qəbul etməlidir və bu reallıq əsasında irəli sürülən müxtəlif formatlı tərəfdaşlıq platformasında iştirak etməlidir. Əks təqdirdə mən düşünürəm ki, İranın demografik və etnososioloji strukturu elədir ki, bu Azərbaycanla identikdir və belə davam edərsə, hadisələrin bu şəkildə davam etməsi, daha da radikallaşdırılması İranın özünün əleyhinə çevrilə bilər. Çünki Azərbaycan yaratdığı yeni reallıqda sülh və tərəfdaşlıq prinsipi ilə çıxış edir və İranı da bu tərəfdaşlığın bir parçası kimi görmək istəyir. Hikmət müəllim, İran tərəfinin ermənilərlə birgə Azərbaycanın tarixi torpaqlarında həyata keçirdiyi vandallıqlar və dağıdıcı missiyası barədə nələr deyə bilərik? Artıq
bir sıra hallarda İran'ın bəzi dairələrinin erməni vandalizmine ortak olmasıyla bağlı ictimailəşmiş fikirlər var, kadrlar var, nümunələr var. Hatta biz onu da bilirik ki, Azərbaycan öz torpaqlarını işğaldan azad edərkən İran əskərlərinin qeyri-qanun olarak Azərbaycan ərazisinə daxil olması var. Bu kimi hallar var. Bunlar şübhəsiz ki, İran-Azərbaycan münasibətlərinin ruhuna zidd olan addımlardır. Bəli. Ancaq məsələ ondadır ki, Azərbaycan bütün bunları soyuqqanlı qarşılayır. Azərbaycan güclüdür, yeni reallıq yaradıbdır və sülhdən yanadır. Əgər kimsə bunun əksini düşünürsə, o həm özünün daxili auditoriyasında, həm də dünya ictimaiyyətinin gözündə özünü ifşa edəcəkdir. İran rəsmilərinin səsləndirdiyi radikal bəyanatlar aslında buna xidmət edir. Çünki İranda yaşayan vətəndaşlar da, onlar bizim həm dindaşlarımızdır və böyük əksəriyyəti həm də bizim soydaşlarımızdır. Onlar da rəsmi İranın işğal dövründə nə ilə məşğul olduğunu, necə hərəkətlər etdiyini, hazırda necə bəyanatlar verdiyinin fərqindədirlər. Ona görə də mən düşünürəm ki, İran rəsmilərinin bu cür radikal mövqeyi uzun müddət davam edə bilməz. O mütləq daxili auditoriyada da əksərdə yaratmaqla bu bəyanatları verən rəsmilərin özlərinin əleyhinə yönələcəkdir. Biz dəfələrlə təqdim etmişik. Məhzəbdaşı olduğumuz, dindaş olduğumuz xalqların ortaq mirasını hesab olan dini dəyərlərimizdə barbarlıq törədilibdir. Orada bizim məsciflərimizdə donuz saxlanılıbdır. İran rəsmiləri nədənsə bu faktlara münasibət bildirmirlər. Bunu qiymətləndirmirlər və bununla bağlı Ermənistana heç bir irad bildirməyiblər. Nə işğal dövründə, nə də indi. Və mən düşünürəm ki, bu Azərbaycan ictimaiyyətinin diqqət mərkəzində olduğu kimi elə qonşu İranın da ictimaiyyətinin diqqət mərkəzindədir və ən yaxşı, ən doğru qiyməti də İran rəsmilərinin bu cür radikal mövqedən çəkindirilməsi üçün vafiq, adekvat addımları da elə İran ictimaiyyəti öz atacaqdır. Hikmət müəllim, gəlin İran dini liderinin xüsusi nümayəndəsi kimi Azərbaycanda fəaliyyət göstərən Əli Əkbər Ocaq Nejat haqqında danışaq. Bu şəxs fəaliyyətdə olduğu illər ərzində Azərbaycanda nə ilə məşğul olub? Bilirsiniz mi, əslində bununla bağlı sualın cavabı, verdiyiniz sualın cavabı Azərbaycanın müvafiq qurumlarında var. Bəli. Nə ilə məşğul olubdur? İki ölkə arasındakı münasibətlərin inşasına mı xidmət edən, əlaqələrin möhkəmlənməsinə mi xidmət edən fəaliyyətlə məşğul olubdur, yoxsa başqa bir fəaliyyətlə məşğul olubdur? Mən düşünürəm ki, lazımı bizim qurumlarımız bununla bağlı lazım olan vaxtda müvafiq açıqlamalar verəcəklər. Amma hər halda onun rəhbərlik etdiyi qurum İranın Azərbaycandakı mədəniyyət mərkəzi adlandırılırdı və şübhəsiz ki, bu da mədəni əlaqələrimizin, mədəni münasibətlərimizin inkişafına xidmət edən bir mərkəz olmalı idi. Və çox təəssüf ki, bizə də bu mərkəzin də işğal dövründə bir dəfə bəyanatını işitmədik ki, dini mədəni irsimizin dağıdılması ilə bağlı bir bəyanat versin ki, işğal olunmuş ərazilərində Azərbaycan məscidlərinə qarşı terror törədilibdir, dağıdılıbdır onlar və s. Bu ortaq mənəvi dəyərlər deyirik biz. Ona zil tərəkətlərdir və bəndə olur ki, həmin şəxsin rəhbərliyi etdiyi qurum da bir dəfə də olsun məsələlərlə bağlı bəyanat verməyib. Belə olanda təbii ki, ictimai rəydə də müəyyən şübhələr olur. Əgər belə deyilsə, bəs görəsən nə ilə məşğul olubdur? Verdiyiniz sual doğrudur. Ona görə mən düşünürəm ki, bu sualın cavabında lazım olanda bizim müvafiq lazımlı qurumlarımız da var. Hikmət müəllim, studiyamıza bağlanaraq sualları ətraflı cavablandırdığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Həmsöhbətim millət vəkili Hikmət Babaoğlu idi. CBC FM-i dinləməyə davam edin. Sağlıqla qalın. 102.